Salam, Təbrizdən telefon vururuq. Azərbaycanın xain rejimi şərri böhtan atmadan nə məqsədi güdür və şərri böhtan atmada dünyada neçənci yeri tutur? Sağ olun, yaşasın Azərbaycan. Salam, Azərbaycanın cəsur xəlqi. Bəli, suala az dərin və ətraflı baxsaq, bilərik ki, böhtan yəni yalan və ya çirkin yalan. Ki Habil və Qabil zamanından var ta bu günə təş və ta beşəriyyət yer kürəsində yaşır, böhtan huzuru və ya qeybət şəklində və həmçinin şəfahi və kətbi surətdə davam edilib və ediləcək. Ancaq böhtan iki növüdür. Birinci, şuursuz və şübhəli böhtan, şifahı və yazılı surətdə. İkinci, şuurlu və bilə-bilə böhtan, şifahı və ya məktub surətdə. Bu videoda birincisindən danışacağıq. Böhtanın kökü böhtüdən, yəni mat və heyran qoymaq ki, insanların zehnində ortaya çıxar və könül hərəkət aləmində bir şeyi bilmədən zən və ya gümanını başqasına və ya ictimai və siyasi və qeyri-siyasi və iqtisadi təşkilatlara və s. ilə axar atar və ya əksinə. Allah Taalanın müqəddəs kitabı Quranda böhtan kəlməsi 6 dəfə müxtəlif surələrdə bəyan olunub. Əgər Qurana dərin, inqilabi, iqtisadi, ictimai, ixtira, inkişaf, əxlaqi, ürfani və dinamik və həmçinin ziddi istismar və s. ilə axar kitabı baxsaq və dinamik tərcümə etsək, bilərik ki, Quran bir tərəqqixah kitabdır. Hətta əgər texnoloji və ya digital texnoloji ərşə əlaya çatar. Xeyr, irticai baxsaq və irticai tərcümə etsək, yəni eşşəyin qulağına yasını oxumaqdır. Və məəl-əsəf, dünyada bir sürü insanlar İslamın beyrağının altında riyakarlıq ediblər və edirlər. Çünki zəhmət və həlal yolundan qazanmağı düşünmürlər və öz boşluqlarını və təməlliklərinin üstünü örtmaq üçün məddahlıq edirlər və öz rifahları və rahat tələbliqları üçün İslamı çörək ağacı bəziyiblər və ya gəlir mənbəyinə çevirüblər. Allah hidayət eləsin və hidayət olmasalar Allah cəzalarını versin. Və yer gəlmişkən deyim ki, İslam monopoliya döyür. Hər halda böhtandan qabaq insanlarda zən və ya şübhə yaranar. Zənnin özü üç növüdür. Müsbət zən və ya güman, mənfi zənni, orta zən. Həm müsbətdir, həm mənfidir. Çün zənni mürəkkəb mövzudur, təlaş olunacaq, qıssa, sadə və səmərəli bəyan edək. Bu videoda bədbinlik zənnidən danışacaq. Qur'anı qəbul edək və ya etməyək, sözün axırını xəlqin içində Qur'an danışar. Qur'anın 49-cu surəsində, yəni Hücərat surəsində 12-ci ayədə Allah buyurur: Ya eyyuhəlləzina amənu, içdənə bu kəsirən minəl zənni, ən bəzə zənni ismən. Ey iman gətirənlər! Çox şübhələrdən uzaq olun, çünki bəzi şübhələr günahdır. Əgər Quranda 69 dənə zən və zənnin törəmələri ayələrinə nəzər salsaq, bilərik ki, zən elmi döyür və çox hallarda fikrin xəyalıdır ki, xəta edir. Əlbəttə bilirik ki, bir sürü insanların bədbinlik xəstəliyi var, bizim söhbətimiz bu videoda onlar döyür. Amma və amma, Quran elmi kitabıdır və elmi də cəhalət, irtica və qeyri-müəyyənliklərə yol verməz. Bəyan etdiyimiz ayədə Allah buyurur, bədbin zənnən uzaq olun, yəni şeytanın vəsvəsəsinə uymayın və çün əgər şuursuz və şübhəli böhtan atsaz, nəticəsi incimə, küsmə, ayrılıq, Kiniki durət, ailələrin dağılması, qətl, zindan və fəlakət və pəşimanlıqlardan baş qutararsınız.
zənni, böhtanın ikinci hissəsini başqa videolarımızda gələcəkdə izləyə bilərsiniz. Yaşasın Azərbaycan, Kərim Əli Murad, Kanadanın Toronto şəhərindən.